Salam, mən Pervin Səfərova. Bizim bu günkü dərsimiz sintaksis bölməsindən cümlə üzlərinin əlavəsi dərslidir. Əlavəyə başlamamışdan qabaq belə bir şey deyim. Məsələn, gündəlik həyatda biz biri ilə danışırıq deyək ki, hər hansı 2 rəfiqə bir-biri ilə danışır. Və hansısa bir şəxsdən danışırlar. Bu zaman biri digərinə fikri tam çatdırmaq üçün əlavələr eləməyə başlayır. Deyək ki, məsələn, Ayşə Mən sinif yoldaşım. Başdır Ayşənin kim olduğunu rəfiqəsinə deməyə: "Ayşə, yəni, mənim sinif yoldaşım." Bir növ ə, Ayşənin kim olduğunu daha da dəqiqləşdirmək üçün öz rəfiqəsinə əlavələr şəklində, yəni bunu danışır. Məsələn, deyir ki, "Sevda ə, bacının sinif yollaşı deyəkcə. Yəni bir sözdən bir insanın adını çəkir və qarşılığında da onun kim olduğunu daha da dəqiqləşdirmək üçün əlavədən istifadə edir. Və ya deyirəm ki, mən yayda e, kəndimizə tutam, başlayıram sonra kəndimizin hara olduğunu deyib əlavələr eləməyə. Kəndimizə və ya rayonumuza deyirəm, rayona gedəcəm. Mən yayda rayona Şəhrura gedəcəm. Tutalım. Yəni burada da qarşı tərəfə əslində mən rayona gedəcəyimi deyirəm, bir də rayonum haradır, yəni konkret olaraq hara gedəcəm onu əlavə edirəm. Və qarşı tərəf üçün daha da aydın olur ki, hə, mən yayda rayona, yəni Şərrurə gedəcəm. Bu baxımdan da artıq qarşı tərəfə əlavələr eləməklə əlavənin ə, nə olduğunu bir növ özümüz üçün də başa düşürük. Yəni bir sözlə əlavə ə, cümlədə özündən əlavə əvvəlki izvin mənasını izah edir, onu konkretləşdirir, qarşı tərəfin daha yaxşı başa düşməsi üçün bir əsas rol oynayır. Bir sözlə qayda olaraq desək, cümlədə özündən əvvəlki izvin mənasını izah edərək konkretləşdirilən sözə və ya söz birləşməsinə əlavə edilir. Bu da onun qaydasıdır. Ümid elirəm əlavəni tam olaraq başa düşdüz, məğzinin yəni nə olduğunu. Fikirlərimizi qarşı tərəfə çatdıran zaman daha da konkretləşdirdiyimiz ifadələr, əlavələr adlanır. Əlavələr bəs e, cümlədə necə fərqlənir? Çox rahat. Əlavələr cümlədə fərqləndirmək üçün ya tiredən, bunun adı tired, yəni defis deyil, defis mürəkkəb sözlər arasında olur. Tiredən və ya yəni bağlayıcısından istifadə olunur. Əgər yəni bağlayıcısından istifadə olunursa, yadınızda saxlayın, yənidən qabaq vergül qoyulur, amma özündən sonra heç nə qoyulmur. Yəni bu formada olacaq. Tutalım, burada sözlər gələcək, burada vergül, sonra yəni başlayacaq əlavəni eləməyə və cümlə bitəcək. Bir daha deyirəm, cümlə üzvlərinin əlavəsində cümlədən fərqləndirmək üçün tredən və ya yəni bağlayıcısından istifadə olunur. Sonra digər bir qaydamız bütün cümlə üzlərinin əlavəsi var. Siz də bunların hamısını qeyd eləyin qayda olaraq. Bütün cümlə üzlərinin əlavəsi var. Yəni mübtədaanında əlavəsini eləyə bilərik, zərfliyin də, tamamlığın da, xəbərin də təyininin də. Gəlin indi onlara aid bir misal deyək. Şəhərdəki Aha, şəhərdəki indi şəhərin har olduğunu bildirmək istisdir konkret olaraq. Üçüncü şəhərdən çox şəhər, yəni Sumqayıtda ola bilər, Bakıda, Gəncədə, Şamaxı Şamaxı şəhər sayılır yox rayon. Bunu sizdən soruşuram. Coğrafiya biliyi güclü olanlar desin. Aha, ə, yəni Naxçıvan da ola bilər, Lənkəran da ola bilər. Ona görə də biz şəhər sözünü dəqiqləşdirmək üçün ona əlavə etdik. Nə edir? Göz oxşuyur. Nə? Binalar. Hansı binalar? şəhərdəki binalar, yəni Bakıdakı binalar. Burdan da belə bir nəticəyə gəlirik ki, cümlə üzvlərinin əlavəsi nəyə aiddisə, baxın, bu əlavə şəhərdəki sözünə aiddir, düzdürmü? Onda əlavə aid olduğu üzvlə eyni sintaktik vəzifədə olur. Yəni eyni cümlə üzvü vəzifəsində olur. Bir daha deyirəm, elə bura yazıram, sizə qeyd edin. Əlavə aid olduğu cümlə üzvü ilə eyni sintaktik vəzifədə olur. Yəni sintaktik vəzifə nə deməkdir? Cümlə üzvü vəzifəsində olur. Aha. Burdan bu nəticəyə gəldik. Sonra e, biz əlavələri müəyyənləşdirən zaman bir dənədə, yəni bunu tədqiq bilinci əlavə testlərdə adətən düşür, bunu ümümləştirici sözlə qarşılıqlı verirlər. Əlavə hər zaman aid olduğu üzüdən sonra gəlir. Amma yəni, burada mütləq öyrənin dəqiqliyinə. Belə əlavələr haqqında gəlin ümumi məlumatlara baxaq. Dedikcə əlavələr cümlə üzvlərindən yəni və ya tire ilə fərqləndirilir. Bütün cümlə üzvlərinin əlavəsi olur misalda çəkdik. Məsələn, təyinə aid, əlavə aid olduğu cümlə üzvü ilə eyni sintaktik vəzifədə olur. Yəni sintaktik vəzifə o deməkdir ki, eyni cümlə üzvü vəzifəsində olur. Əlavə hər zaman aid olduğu üzvdən sonra gəlir. Sonra əlavə həm sözlərə belə deyim də sözlərlə həm də söz tərəflərlə yəni tərəfləri deyəndə əsl tərəfdə ola bilər, əsas tərəfdə. A Əlavə həm sözlərlə, həm də söz birləşmələrinin tərəfləri ilə ifadə oluna bilər. Bu nə deməkdir? Şəhərdəki, bağçıdakı binalar göz oxşuyur. Burada biz bağçıdakı binalar, şəhərdəki binalar birinci növ təyini söz birləşməsinin aslı tərəfinin əlavəsini etdi. Çünki şəhərdəki binalar, bu ikisi birinci növ təyini söz birləşməsini yaradıb. Birdirsdə bunun aslı tərəfini, yəni şəhərdəki sözünün əlavəsini elədik, yəni bağçıdakı sözünü artırmaqla onun əlavəsini elədik onda belə bir nəticəyə gəldik ki, e, burada əlavə birinci növ təyini söz birləşməsinin əsl tərəfinə aiddir. Bu, e, belə deyim də, söz birləşmələri olmaya da bilər. E, Tutanım. Sevdanı şagirddir. Sevdanı şagirddir löyfəyə çıxartdı. Yəni Sevdanın kim olduğunu bir növ bizim üçün konkretləşdirdi. İndi fikir verin, kimi löyfəyə çıxartdı? Sevdanı şagirddir. Yəni şagirddir. Burdan da belə bir nəticəyə gəlirik ki, Burda Sevdanın şagirdidir, tamamlığın əlavəsi işlənibdi şagird sözə əlavədir və sevdanı sözünə əlavəsidir. Bu da tamamlığın əlavəsi deməkdir. Və burada biz heç bir təyini söz birləşməsi və ya feili birləşmə görə bilmirik. Deməli burada hər hansısa bir sözün əlavəsi işlənmiş oldu. Digər bir məsələ, yəni əlavə əgər bir sözə aid olursa, ə, mütləq onunla uyğunlaşmalıdır. Yəni biz onu tapanda bütöv hissəyə baxırıq. Bu nə deməkdir? Məsələn deyirəm ki, dünən Yəni ə, sən gələndə onu da gördük. İndi fikir verin, biz burada əlavəni ə, dünən əsas cümlə üzvümüzdü. Dünən sən gələndə əlavəni burada sən sözü kimi götürə bilmərik. Çünki bəzən tələbə elə düşünür ki, ahan, tre-dən sonra ilk söz əlavə deməkdir. Və ya yəni dən sonra ilk söz əlavə deməkdir. Bu tamamilə yanlış fikirdir. Biz baxmalıyıq görə elə bu tredən yəni dən sonra olan hansı ifadə, baxın, ifadənin özünü deyirəm, sırf demirəm söz olsun ya söz birləşməsi, hansı ifadə bizim sözümüzlə uyğun gəlir. İndi baxın, dünən, yəni səncələndə onu da gördük. Dünən zamanı bildirir də, düzdürmü? Zamanı bildirən burada yəni dən sonra hansı hissədir? Sən gələndə feili birləşməsi. Bu feili birləşmədir və zamanı bildirir. Deməli bizə zamanı bildirən bir ifadə lazımdır. O da sən gələndə. Burada təkcə gələndə sözünü də götürə bilərik. Çünki gələndə sözünü götürsək burada sən boşluqda qalacaq. Amma biz ə, əgər əlavə işlənirsə, yəni dən, tredən sonra heç va hansısa bir sözü boş quraxa bilmərik. Yəni ya o söz aittir bizim əlavə kimi götürürük, ə, həmin cümlə üzvümüzə aittir. Ya da o sözlə bərabər hansısa bir söz, yəni burada gələndə sözü. Bu ikisi bir yerdə birləşmə yaradıbdı, feili birləşmə nə zaman bildirir. Ona görə də dünən sözünün əlavəsi kimi sən gələndə ifadəsini götürürük. Dünən, yəni sən gələndə onu da gördük, nə etdik gördük kimi onu nə zaman dünən. Nə zaman sən gələndə. Yəni bu da bizim əlavələrimizin əsas xüsusiyyətidir. Buradan da belə bir nəticəyə gəlirik ki, əlavələr yazıram indi burada. Ə, əlavələr həmin üzvlə, yəni əlavəsi olan üzvlə alın bu dünən sözü ilə əlavəsi olan üzlə məna, hal, şəxs baxımından uyğun olmalıdır. Məna, hal, şəxs, ümumiyyətlə məzmun baxımından uyğun olmalıdır. Buna aid də misal göstərdim dünə, yəni sən gələndə, burada dünən sözü zamanı bildirirsə, sən gələndə də zamanı bildirir. Və ya halda, şahsdə, yəni eyni mənada ifadə olmalıdır. Bu da bizim əlavələrimiz. Nəyi başa düşməsəniz deyirsiniz, mütləq başa salıram. Növbəti dərsimiz həmçins üzvlər olacaq və həmçins üzvlərlə əlavələrə aid test izahatlarını isə ə, bir video izahatda çəkib sizdə paylaşacağam. Sağ olun.